ettin Dice? Senin nömrenin sevimli nömrem ettim. Aa, evet senin de nömrün benim sevimli nömremdi. Besmen. Besmen. Bilirsen ki senin 5 sevimli nömren olabilir. Aydan'ın nömresi, bankamın nömresi, sonra pizza siparişinin, ayakkabı temizçisinin ve... Men. Men. BAKCELL cin abunəçisi olarak 5 sevimli nömreyle siz harcilere 5 kat qənaət edirsiniz. İnanılmaz imkan. Mən artık 5. sevimli nömrəmi seçmişəm. Bu... Men. Yox, men. Bu onun anasının nömrəsidir. Ey bacan. BAKCELL, daha yaxın olaq.